Güzel bir maska vizyonundan herkese salam. Bugün mühteşem, olağanüstü bir maska hazırlamışam. Sizlerle de bölüşürüm. Siz de mütləq bir şəkildə etməlisiniz. Maska çok effektli maskadır. Çok güzel bir maskadır. Çok rahat bir maskadır. Yəni necə tərkibində heç bir kimyəvi maddə olmadığı üçün çok rahat bir şəkildə həftədə 2-3 dəfə rahat bir şəkildə istifadə edə biləcəyiniz bir maskadır. Maskanın hazırlanmasına keçməmişdən öncə, ilk öncə maska nə edir? Maska üzümüzü çok güzel bir şekilde təmizləyir. Maska üzümüzə botoks effekti verir. Maska üzümüzdə olan ləkələri aparacaq, kiçik xırda qırışların qırışları dolduracaq, yəni o qırışların içərisinə dolaraq daha üzümüzün pürüzsüz, daha şüşə kimi olmasına səbəb olacaq, qara nöqtələrimizi aparacaq, üzümüzü daha canlı, daha parlaq, daha ışıl-ışıl, daha canlı görünümünə səbəb olacaqdır və bir çox hər şeydir, ölü hüceyrələr məhv edir, üzünüzdə olan hüceyrələrin daha qidalanmasına, daha belə cavanlaşmasına kömək edir, daha diriləşməsinə, orada olan hüceyrələrin qidalanmasına kömək edir. Çox möhtəşəm bir maskadır. Sadəcə hər bir maskada olduğu kimi sadəcə bir şərtlə edir ki, hansı ki düzənli şəkildə istifadə etməlisiniz. Düzənli şəkildə istifadə etdiyiniz zaman %100 nəticəsini görəcəyiniz bir maska olacaqdır. Demək, indi isə keçirik bu möhtəşəm, asan, gözəl, həftədə 2-3 dəfə çox rahat bir şəkildə üzümüzə zərər vurmadan istifadə edə biləcəyimiz maskanın hazırlanma qaydasına. Hazırlamaq üçün bizə lazım olacaq Herkules. Daha sonra bizə lazım olacaq qatıq. Quru süd. Və gül suyu. Əgər kimdə gül suyu yoxdursa, isti sudan istifadə edə bilər. Demək, ilk öncə Herkulesimizin üzərinə gül suyumuzdan tökürəm. Tökdükdən sonra tökürəm və qoyuram. İstanır. İstanır, yumuşalır. Qoyuruq kənara. Bu maskanı etməmişdən qabaq, kimdə gül suyu varsa, maskanı etməmişdən qabaq, yəni hazırlayın maskanı, qoyun soyducuya. Soyducu da qalan müddət ərzində də siz tonik kimi gül suyuyla üzünüzü təmizləyə bilərsiniz. Üzünüzü təmizlədikdən sonra, daha sonra maskamızı edə bilərsiniz. Daha sonra burada olan quru südümüzü qatığımızın içərisinə tökürük. Demək, qatıq və südümü qarışdırdım. Keçən videolarımda da, hər videomda dediyim kimi, demək, maskalarımızda ağartı məhsullarından çox istifadə edirik. Çünki ağartı məhsulları həqiqətən də bizim üzümüzə çox kömək edir. Üzümüzün dərimizin təmizlənməsinə, dərimizin ləkələrinin getməyinə, üz dərimizin 2-3 ton ağarmasına kömək edir. Lap əlinizin altında quru süd yoxdursa belə sadəcə qatıq da çəkə bilərsiniz. Qatıq tək halda belə üzə çox gözəl kömək edir. Demək, Herkulesimizi də gözəl bir şəkildə əzdik. Əzdikdən sonra bu qarışımı içərisinə tökürük. Tökdükdən sonra gözəl bir şəkildə qarışdırırıq. Bəli, artıq bizim maskamız üzümüzə çəkilməyə tam hazırdır. Tam hazırdır. Yəni, üzümüzə çəkilmək üçün rənginə bayıldım. Çünki burada biz hazırlanma qaydasında gördüyünüz kimi burada biz gül suyundan istifadə etdik və gül suyu demək qatıqla qarışdığı zaman və biraz da Herkulesle qarışdığı zaman həqiqətən də rəngi çox gözəl oldu. Çox gözəl rəngi var, çox gözəl qoxusu var. Çox rahat, çox gözəl bir maskadır. Demək, maskamızın sadəcə tərkibi quru süd, gül suyu, Herkules və qatıqdır.
İlk öncə onu deyim. Hər hansı bir qidaya, burada olan hər hansı bir ingredientə sizin allergiyanız varsa, o ingredientdən bu maskanın tərkibində istifadə etməyin. Misal üçün, belə deyim, qatığa allergiyanız var, qatıq istifadə etməyin, qatıqsız edin. Və yaxud da əlinizin altında quru süd yoxdursa, atmaya da bilərsiniz, onu unla da əvəz edə bilərsiniz. Əgər əlinizin altında gül suyu yoxdursa, onu da isti su ilə əvəz edə bilərsiniz. Demək, maskamızı hazırladıq, çox rahat bir şəkildə də hazırlanır. İstifadə qaydası da odur ki, toniklə ilk öncə üzümüzü silirik, tərtəmiz olan üzümüzə gözəl bir şəkildə maskamızı çəkirik. Maskanı çəkdikdən sonra yarım saat maska üzümüzdə qalır. Maska üzümüzdə yarım saat qaldıqdan sonra gözəl bir şəkildə üzümüzü yuyuruq və gözlərimizə inana bilmirik. Yup-yumşaq, pambıq kimi tərtəmiz, ağarmış bir üz görəcəksiniz. Maskanı çəkən zaman üzünüzə altdan yuxarıya doğru, yəni aşağıdan yuxarıya doğru çəkirsiniz. Çox gözəl bir maskadır və maskanı çəkən zaman maskadan bir az əliniz üçün saxlayırsınız və əlinizə də çəkirsiniz. Əlinizdə də eyni effekti göstərir. Əlinizi də ağardır, əlinizdə olan ölü hüceyrələr də aradan qaldırır. Çünki əl üçün maskalar çox önəmlidir. Həqiqətən əlimiz bütün günü suyun içərisində olur, yıpranır, cansızlaşır, qırışlar əmələ gəlir. Qupquru dəri olur. Ona görə də mütləq bir şəkildə əl də çəkirik. Özünüz hiss edəcəksiniz, Gerkules sayəsində üzünüz dartılmağa başlayacaq. Qıcıqlanmalar olarsa bu normal haldır, narahat olmursunuz və yuduğunuz zaman üzünüzdə olan qızartıları da çox önəmsəmirsiniz. Həmişə dediyim kimi bunlar hər ikisi də normaldır. Nəmləndirici kreminizi çəkdikdən sonra o qızartıların, o qıcıqlamaların getdiyini görəcəksiniz. Belə, həftədə 2-3 dəfə çox rahat bir şəkildə istifadə edə bilərsiniz. Ola bilər ki, hər hansı öyrənmək istədiyiniz bir şey olar bu video, bu maska ilə bağlı. Videoda deməmiş olum, yadımdan çıxmış olsun. Postun altına, videonun altına yorumlarda, şərhlərdə yaza bilərsiniz. Cavablandıracağım. Bu qədər. Əgər videonu bəyənsəz, kanalıma abunə olub, videonu like etməyi, mənə dəstək olmağı unutmursunuz. Növbəti maska videonda görüşərik.